Hər kəsə salam. YouTube kanalıma və növbəti vloguma xoş gəlmisiniz xanımlar. Bu gün sizlerle biraz fərqli vlog paylaşacam. Əslində unutduğum bəzi videolar var idi ki, onları bir araya toplamışam bu vlogda. Deməli, qızlar, ə, bilirsiniz ki, uğur rəqslə məşğuldur. Azad rəqs ansamblında çıxış eləyir. Ə, televiziya çəkilişimiz var idi ARB Günəş kanalında, amma kanalın özündə deyil idi. Qaraqara -qara ev metrosunun yaxınlığında Panda adlanan bir ə, ə uşaq əyləncə mərkəzi var. Orda çəkiliş olacaqdı. Müəllimimizlə təşkil elədi, getdik. Bu çəkiliş bizə 50 manata başa gəldi, qızlar 55 manata başa gəldi. Yəni avtobusun tutulması, gedilməsi, paltarın kirayəsi filan, həm də efir pulu 55 manat pul tutdu. Uşaqları apardıq, qoyduq özümüz isə bir neçə valideyn getdik Qaraqara -qara metrosu üstündə Bursa restoranı var. Orda oturduq, çay içdik. Avtobusda biraz oturduq, biraz mağazinlərə baxdıq. Daha sonra da gəldik, bir stəkan dedik çay içək. Valideynləri studiyaya çəkiliş olan yerə buraxmırlar qızlar. Ona görə daha doğrusu girirlər. Bəzi valideynlər var ki, girirlər o uşaqların valideynlərdəki məsəl üçün uşaqlar rahat durmur, anadan ayrı qalmır. O valideynlər keçirlər içəri. Amma bizdə uşaqlar yəni ki, rahat dururlar deyə bizim deməyimizə ehtiyac yoxdur. İçəri keçən valideynlər də belə videolar, şəkillər çəkirlər oradan. Amma normalda yəni valideynlərin girişi qadağandır. Amma qızlar, qanımızı qaraldan bir şey baş verdi ki, deməli kanal əslində demişdi ki, yanvar ayında efirə gedəcək çəkiliş. Daha sonra bizə xəbər vermədən televiziyada yayınlıyıblar verlişi. Çox qəribədir ki, bu nətar olur, hələ də bizə çatmayıb, belə deyim. Təsadüfən valideynlərimizdən biri kanalları çevirərkən uşaqların çıxışını görüb Parata Şəkiranın bir mahnısı var, Vaqqa mahnısı. Ona onun üstündə bir e, rəqs hazırlanmışdı. Nə isə kanal bizə xəbər vermədən artıq e, verilişi efirə verib. Biz də biraz narazçılığımızı bildirdik. Düzdür, YouTube-a yerləşdirilmişdi. YouTube-da baxmışıq, amma ki o televiziyada baxlanın həyəcanı tam fərqlidir. Yəni uşaqlar dörd gözlə görsdürürdü, amma belə qanqaraldan hadisə baş verdi. Çox təəssüf elədik, belə deyim. Uşaqlar çox pis oldular əsasən. Daha sonra qızlar bu həftə işdə də dekor işlərinə mən baxıram, belə deyim. Bu həftə işin də yokasını qurdum. Eee, yokamız qırıq idi. Zorla böyrün başını düzəltmişəm. Artıq iynələri də tökülür. Demə olar ki, sıradan çıxıb. Yəni istifariyə yararsınız kimi bir şeydi, belə deyim ə aralarını doldurmaq üçün belə zərlərdən istifadə etdim. Mən yolkada qızlar ıı, iki rəngi sevirəm. Maksimum iki rəngi olsun. O çox belə rəngbərəng oyuncaqlar olanda heç sevmirəm. Iı, və yaxdakı məsəl üçün belə uzun zərləri doluyurlar yolkanın üstünə. Onu da heç sevmirəm. Zər ümumiyyətlə, yəni ki, heç evimdə istifadə etmirəm. Burda amma belə dem, yəni dar imkanlarda da, yəni geniş imkanlarımız yoxdur. Bunları da məcbur belə uzun zərlər idi, balaca-balaca kəsmişəm. Keçən ildən eləmişdim bunu. Keçən də elə bu cür nə qurmuşdum da yolkanı. Yəni qo yolkanı mən olduqca sadə sevirəm. Hələ bir rəng yolkancaqlarını ümumiyyətlə bəyənirəm yolkada. Belə də olanda maksimum iki rəngi olsun belə rəngbərəng yolka oyuncaqları məncə yorucudur. Ondan da əlavə mən o təs yolka qura bilmirəm. Məsəl üçün bir tərəfə tutalım qırmızı oyuncaq çox düşür. Bir tərəfə nə bilim yaşıl oyuncaq çox düşür. Yəni aləm dəyər bir-birinə də. Ona görə elə iş yerimizdə də iki rəngdən istifadə edirəm. Boz və göy rəng yolka oyuncaqları ilə istifadə edirəm. Budur bu qoncaqlarımız. Rənglilər də var, amma dediyim kimi istifadə etmirəm. Hətta bizim işıqlarımız da rəngli idi, qızlar. Onu belə yoloya dolamıram. Yoloya işıq dolamıram ki, görüntüsü pis olacaq. Belə bir əlimlə çəkirəm, bir əlimlə də yolkanı qururam. Çətinliklə də olsa öhdəsindən gəldim. Qura bildim. Yoqa dediyim kimi qırıqdı orta hissədən. Onu da bir təri düzəltmişəm, karandaşla filan belə bir təri düzəltmişəm ayaq üstə qalıbdı. Məni çoxdan izləyənlər bilir ki, dekor işi ilə aram yaxşıdır, sevirəm. E, həm də ki, mənim əsəblərimi sanki sakitləşdirir, belə deyim. E, xoşuma gəlir. Yəni dekor işləri görmək. Elə işdə də bu işlər mə məstümə qalır. Mən də sevərək eləyirəm. Açığı yəni ki, belə düzdür, biraz yolxamızı bu il e, gec qurdum, çünki işlərimiz çoxuldu, imtahanlarla əlaqədar beləstarın tərtibi də filandır. Həm də ki, dərslərim olur əlavə işimdən əlavə, yəni onlarla əlaqədar olaraq yolcam biraz gec qurdum, amma axı ki qurdum. Başına da belə ə, bantik formasında oyuncağımız var idi, onu astım. Bir də belə balaca oyuncaq ə, daha dorsum. Bantiklərimiz var, onları da qoydum. Görürsüz, bozla göy rəng çox qəşəng görsənir. Çox zamandan çox bəyəndim. Kafedranın son halı da belədir. Əslində mən çox belə bəzək düzəy etməmişəm. Yəni ki, aşırı bir şeylər yoxdur da, hər tərəfdə rəngbərəng oyuncaqlar, nə biləm, nələrsə asmadım. Əslində var. Xeyli çox şeylər var idi, amma bəzilərini də demə olarkı, atdım artıq istifadə eləməyəcək. O günün axşamı qızlar. Uşaqlara ə, yeni il bombaları hazırladım. Ə, YouTube-da, nə bilim TikTok-da, ə, Pinterest-də qarşıma çıxırdı bu şokoladlar. Çox marağında idim ki, ə, bu şəkildə əslində hazır satılanlar var, amma bahadır. Məsəl üçün bir dənə belə yeni il yolkası, yolkası deyirəm, yeni il bombası da, şokolad bombası. 7-8 manat, hətta 13 manata qədər, 15 manata qədər qiyməti qalxanlar var idi. Və düşündüm ki, bunu evdə düzəltmək olar. Birdə bir tələbəm var, o da mənə ideyə verdi, sağ olsun. Kindirdən hazırlayım dedim. Həm də ki Kindir bilirsiniz ki, yəni dadlıdır da, nə olur olsun. Kinder şokoladı mənim vazgeçilməzimdir belə deyim. İndi dedim həm dadlı olsun, həm də ki, e, yəni ki, ucuz başa gəlsin də. Düz donsuz da, yəni Kinderdir, marshmallowdur, bunların da özünüz özünüz bilirsiniz ki, kifayət qədər qiyməti var. Nəsə ki, qərar verdim ki, Kinderdən özüm hazırlayacağam. Burda da sizə hazırlama prosesini göstərirəm. Əsas odur ki, Kinder şokoladını ortadan düz böləsiz, yəni şokolad qırılmasın. Düzdür, mən birinci açdığım biraz səliqəli alınmadı, bir tərəfi qırılmışdı. Amma bu indi özünüz də görəcəksiniz. qəşəng aralanda bir-birindən. O birisini kəsərkən bıçaqdan istifadə elədim. Deməli belə qızlar içinə marshmallowları yerləşdirdim. Amma bir şeyi səhv eləmişəm daha sonra fərqinə vardım ki, əslində bunun içinə bir qaşıq da kakao tökmək lazımdı. O nüansı necə yadımdan çıxartmışam bilmirəm. Belə maksimum 4 dənə marshmallow yerləşdir. Yəni yumurta formasında da çox geniş deyil deyə maksimum 4 dənə yerləşdir. Həm də ki, mənim e, marshmallowlarım biraz e, böyükdür. Ulduz formasında böyükdür. Deyil, onun kənarı biraz yaxşı kəsilmədi. İndi bunları yapışdıracam bir-birinə. Yapışdırmaq üçün də qızlar ə, belə nazajı qavqadan istifadə etdim. Ə, bu kənarları görürsüz, biraz belə istilik vurub əritdim. Daha sonra bunun başqa variantını gördüm ki, ə, isidilmiş tavaya belə təmiz tavaya sürtüb daha sonra yapışdırırlar. O da praktik üsuldur, amma belə də rahat oldu. Çox qəşəng rahat yapışdı. Kənarından biraz belə şokoladlar çıxmışdı. Onları da yaydım ki, lap belə bir-birinə yaxşı yapışsın, otursun bir-birinə. Bu e, Kinderin için amma 3 dənə marshmallow qoymuşam. Opsina 4 dənə yerləşmişdi. Buna 3 dənə qoymuşam. Kənarı qırıq da olsa, amma əsas odur ki, alındı. Mən fikirləşdim ki, birdən alınmaz risq eləyirəm. Bir də məndə nəsə alınmayanda xoşuma gəlmir. Daha doğrusu kəfim qaçır, xoşuma gəlmir deməyim. Belə. İndi isə keçim əsas məsələyə. Deməli, uşaqlara o günlərimdə belə 2 dənə e, vloglarda paylaşmışdım, daha doğrusu qısa videolarda paylaşmışdım. Belə 2 dənə yeni il çaşqası almışdım südümü hazırladım. Yenə deyirəm, səhv eləmişəm. Əslində birbaşa süd hazırlanmalı idi və yumurtanın içindən çıxan kakao ilə qatılmalı idi da. Amma mən kakaolu süd hazırlamışdım. Görsüz qaynar-qaynar üstünə tökəndə şokoladı o dəqiqə əridir və içindən marshmallowlar belə deyim də partlayıb çıxır. Ona görə adına Yeni İl bombaları deyillər. Maraqlı bir şey idi, uşaqların çox xoşuna gəldi. Qadır arxasında da e, dəzgəhin üstünə çıxıb baxırdılar. Belə hazırladım uşaqlar üçün maraqlı bir şeydi. Siz də hazırlayın uşaqlarınıza. Daha sonra da gəldilər yolkanın ətrafında oturdular. Həm şəkillərini çəkdim, həm də belə videolarını çəkdim. Bir də onu deyim ki, qızlar Kindernlə süt bir araya gələndə mükəmməl bir daddı. E, marshmallow da dadlı olur. Yəni birinin dadına baxdım. Daha sonra da belə şokolad e, lap stəkanın dibinə çökmüşdü. Uşaqlar başladılar qaşıqladılar, yedilər. Dibində biraz qalmışdı, onu da mən yedim dadına baxmaq üçün. E, yəni ki superdir. Çox xoşuma gəldi. Yəni adi vaxtda da elə südün içinə ə, kakao atma, eləcə ancaq Kinder şokoladını at, çox dadlı olur. Belə uşaqlar oturdular, içdilər. Həm süd içdilər, xeyirli bir şey. Bu arada həyət südü idi. Həm də ki onlar üçün maraqlı oldu. Ən çox da Uğur çox marağındadır. Bir gün saxlamışdım yumurtanı. Yəni o dəqiqə eləmədim də, bir gün soyuducuda saxlamışdım növbəti günə südlə belə qarışdırdım. Uşaqlar üçün hazırlayın, maraqlı bir şeydir yeni ilərəfəsində. Həm onlarla hazırlayın, həm də ki dadına baxsınlar. Əminəm ki, sevecəklər.